Salamlar, vaxtınız xeyir olsun. Mən Şeyh Mübariz Ləzzət Ovçusuna sizi salamlayıram. Siz Ləzzət Ovçu verilişinə Bello yuyucu vasitələri, bizim süpürə sosları və o dad makarona sponsoru ilə baxışı və baxmağı davam edin. Mən haradayım, sual etsəz, Nizami küçəsində, yəni Sumqayıtdayım. Ləzzətləri ovlamaq üçün baxaq görə, street food ümumiyyətlə nə deməkdir? Küçə yeməyi deməkdir. Küçə yeməyində nələr var? Sizlə də maraqlıdırsa, gəlin izləyək. Gələn kimi birinci salat gəldi, daha doğrusu istədik. Rəşad bəy əvvəlcədən bizlər üçün xüsusi yeməklər hazırlayıb, əlbəttə fast food üzərində. Bir daha onu qeyd etmək istəyirəm ki, ümumiyyətlə fast foodun növləri vardır, zərərli, zərərsiz. Bacardığını qədər həftədə ən çox 1 və ya 2 dəfə fast food qəbul edə bilərsiniz. Qiyməti 1 manat 80 qəpikdir. Paytaxt salatı deyilənə görə, Rəşad bəyin istəyinə görə Sərdar xüsusi hazırlayıb. Yaxşıdır. Eşitdim burada waffle verirlər. Siyələkli bir bananla şokoladlı bir waffle istədim. İkisi dadına baxıram, görüm necədir. Sadə waffle. Bunun üçün məncə uzaq yol çəkib Sumqayıtdan heç də Bakıya getməyə ehtiyac yoxdur. Waffle və şokolad sevənlər, elə məhz siz burada Sumqayıtda street foodda əsl waffle keyfini, şokoladını ləzzətini alıb yaşaya bilərsiniz keyfi. Sadə waffle-ın qiyməti 4 manatdır. Hər meyviyə görə 1 manat da üzərinə gəlir. Çiyələkli 5 manat, bananlı 5 manat. Əgər çiyələk və bananlı desəniz, o zaman 6 manat. Sumqayıtda əslində çox-çox çətin əldə edilən bir əsas kofe var. Bu hansı kofedir? Qəhvə dənələrindən qovuraraq üyüdülmüş qəhvə. Bu isə yalnız belə street fooddadır. Görən kimi diqqətimi çəkdi. Çünki mən üyüdülmüş qəhvəni daha çox sevirəm. Dərhal birini istədim. Hal-hazırda bu içim qəhvə 2 manat 40 qəpikdir. Amma əsl qəhvə keyfidir. Bu, hal-hazırda gördüyümüz balıq skumbriya balığıdır. Skumbriya balığın yanında pomidor, xiyar, soğan, kahı, sonra iki növ, kəpəkli və lavaş. Bu gördüyünüz balıq yeməyin qiyməti sadəcə dadına baxım, sonra qiymətdən danışım. Üzərinə nar şərəb tərəfdar deyiləm. İstəyən özü vura bilər. Bunu sadə pişirdim, üstünə müştəriyə verəndə limon kifayət edir. Street foodun, gördüyünüz kimi, bax, bu hal-hazırda lavaş arası dönər var, bu gəldi. Qiymətini deyərəm, bir baxın, bu böyüklü kəsib yeməliyəm. Gördüyünüz bu dürüm, bunu bir nəfər ancaq yeyib qutara. Qiyməti 1 manat 60 qəpikdir. Ayran da verirsiniz yanında. Bu da pizzamız neçə yəni? 13 manat 90 qəpik qarışıq pizzadır. Yanında sosu var. Bunun pendiri, diqqət edin, əsr mozzarella pendiri rəngi sarı olmalı deyil. Rəngi, bax, gördüyünüz kimi
ağ olmalıdır, sarıya çala bilər. Yəni sarımtıl olmağı, onun yağlılığı çox olmağından xəbər verir. Bu əsl mozzarella pendiridir. İndi dadına baxaq, bu çoxdur, amma gözəl eləyiblər. Bunu kim hazırlayıb? Amerikan burgeri 2 qat köftə, bildiyimiz ızqara manqalda köftə hazırlanır. 2 dənə, arasına 2 ədəd pendir və pomidor kahı ilə. Bildiyiniz bu beef burger adından bəlli, ət burgeri 1 qatdan 1 köftədir. Toyuq burger isə toyuq burgerdir. marinat olunmuş toyuq burger və xiyar turşusu. Qiymətləri isə beef burger 2 manat 90 qəpik, Amerikan burger 3 manat 90 qəpik, toyuq burger 1 manat 90 qəpik. Ümumiyyətlə, qiyməti də gözəldir. Mən düşünürdüm ki, nə üçün Sumqayıtda street food bu qədər məşhurdur. Deməli, insanların büdcəsinə uyğun olaraq o zövqü yaşamaları üçün burada o şərait qurulmuşdur. Lahmacun gəldi. Bir ədəd lahmacun, yanında limon, cəfəri, limonu da sıxdı, dürümünü hazırladı. Qiyməti 1 manat 90 qəpikdir. Lahmacunun acılığı, duzluğu, hər şey yerindədir. Xüsusi olaraq toyuq qanadlar və toyuq sinəsini qızardırlar bu qaydada 2 manat 20 qəpiyə. Baxaq görə bunun xüsusiliyi nədir? Həm də Rəşad bəyin dediyinə görə ən yaxşı satışı olan məhsullardan biridir. Bir dənəsi 1 manat 10 qəpiyə, yəni belə ikisi 2 manat 20 qəpikdir. İstədim ki, Rəşad bəyinə siz yaxından tanış edin. Rəşad bəy street food-un tarixkarlarından biridir və maraqlı olar ki, belə bir gənc insan necə oldu, hansı büdcələ, yəni nə üçün buranı seçdi, nə üçün bax belə bir fərqli bir konsept olaraq fikirləşdiniz. Buyurun Rəşad bəy, sizi hamı izləyir. Görəməyəcəyik. Çox sağ olun Mübariz bəy, bizim təşkilimizi qəbul edib Sumqayıt şəhərində gəldiyiniz üçün. İlk olaraq başlamaq istəyirəm ki, biz 2014-cü ildə Fuad bəylə bu məsələyə iş başladıq. Sumqayıtda fast food restoranların olmamağı, biz baxdıq, siz düşündük ki, biz gənc olaraq, bu gənclər adətən fast food deyəndə Bakıya McDonald's və yaxud da digər restoranlara gedirlər. Onun üçün biz istədik ki, ilk olaraq Sumqayıtda biz başladıq və çox şükür ki, uğurlu alındı bizim fast food restoranımız və çox sevilir. Gənclər tərəfindən həqiqətən bugünkü gündə də pərəstişçi alanımız, müştərilərimiz çoxdur. Maşallah. Hər kəs də bəyənirlər.